Zamanı saxlamaq mümkün olsaydı, elə bu andaca cilovlayardım. Əlin ayağını ilgəyə salıb, bir küncdə səssizcə buxulayardım. Həyat başdan başa təzadla dolu, nə sağı bəllidir, nə də ki solu. Sevincdən çox kədər çıxır rastına, başa çatanacan bu həyat yolu. Xoş saat, xoş günlər elə azdır ki, ötdükcə burnunun ucu göynəyir. Yaddaşda qalacaq xoş anlar çox az, zaman ötüşdükcə o da köhnəlir. Qeybdə bir daş var, o daş misalı. Peşiman götürən götürməyəndə. Götürsən ürəkdən sarsılacaqsan, dəli olacaqsan götürməyəndə. Həyat bir dünyadır, ölüm bir dünya. Yaşamaq ikisi arasındadır. Çoxsu qəmdəndir, azı sevincdən. Ləzzəti bəs bunun arasındadır.